Əgər bu videonu sona qədər izləməsən, böyük ehtimal ki, yenə də eyni nöqtədə qalacaqsan. Ona görə diqqətlə qulaq as. İnsanların çoxu problemi özündə axtarır. Düşünür ki, bacarmır, gec başlayıb ya da şansı yoxdur. Amma bu düşüncə irəli aparmır. Sadəcə insanı yerində saxlayır. Bu yanaşma ilə davam etsən, bir il sonra yenə də eyni şeyləri danışacaqsan. Planlar olacaq, ideyalar olacaq, amma nəticə olmayacaq. Ən böyük risk də elə budur. Dəyişmədən qalmaq. Səhv olan budur ki, insan özünü günahlandırır. Halbuki problem insanın özündə yox, plansızlıq, struktursuzluq, sistemin olmamasındadır və bunlar yanlış düşüncə modeli ən istedadlı adamı belə yolda saxlayır. Çıxış yolu var, amma bu motivasiya ilə olmur. Həll sistem qurmaqdır, strukturu düzgün qurmaqdır, düşüncə modelini dəyişməkdir. Bunlar olanda nə edəcəyini artıq bilirsən. Qərarlar aydın olur. Qorxu səni idarə etmir. Sən bu vəziyyətdə tək deyilsən və bu hal dəyişə bilər. Sadəcə düzgün mexanizm lazımdır. Əgər sən də artıq boş söz yox, real dəyişiklik istəyirsənsə, elə indi mənə yaza bilərsən.